ilk aylarından minimum əmək haqqı və pensiya məbləğlərinə dəyişiklik ediləcəyi proqnozlaşdırılır. Bunu Xəzər TV-yə açıqlamasında iqtisadçı ekspert Rəşad Həsənov bildirib. Onun sözlərinə görə, müavinat və təqaüdlərinin artırılacağına dair sosial paketin açıqlanması ehtimalı da yüksəkdir. Gözlənilir ki, 2024-cü ilin əvvəlindən bu göstəriciyə dəyişiklik ediləcək. Minimum əmək haqqı təxminən 10% 400 manata qədər artırıla bilər. Millət vəkili Vüqar Bayramov da bildirib ki, 2024-cü ilin yanvarında pensiyalar və əmək haqqlarında artımlar olacaq.